görüm. Ay qanmaz. Heç bilirsən Qur'an-ı Şərifdə insan üçün nə xeyirli fikirlər yazılır? Əgər o ayələri bilməsən, günah iş görəcəksən. Öləndə də cəhənnəmli olacaqsən. Öküzün bir öküz. Orada cəhənnəmdə də ki əcinnələr sənin pili cəmliyindən sabun pişirəcəklər. Heyvanın bir heyvan. Vur. Alpay! Dərsdə xorıldıysan, keşiyimi bəliyirsən, hələ belə utanmırsan molla xaniyə, kərtəngəli də getirirsən, heyvan, vur! Vur!